Rusiya hüquq mühafizə orqanları aydınlaşdırıblar ki, Rövşən Lənkəranskın 2016-cı ilin yazında Moskvada güllələnmiş Göyərti kralı Canpolad Şamiloğlunun qisasını almaq üçün öldürüblər. Virtual Azorq bildirir ki, bu barədə Rusiya hüquq mühafizə orqanlarındakı etibarlı mənbə məlumat verib. Mənbə bildirib ki, Rövşən Caniyevin İstanbuldakı qətli Rusiya Federasiyasının kriminal dünyasında güc bölgüsünə təsir etdiyi üçün onun ölümünün araşdırılması ilə bu ölkənin xəfiyyələri də məşğul olublar. Operativ əməliyyat yolu ilə onlar bu cinayətin üstünü praktiki olaraq açmağı bacarıblar. Canpolad Şamiloğlunun qətli araşdırılarkən məlum olub ki, onun aradan götürülməsi üçün qanuni oğru Rövşən Caniyevin qruplaşmasından 2 killer cəlb olunub. Həmçinin xəfiyyələr aydınlaşdırıblar ki, Canpoladın aradan götürülməsi tapşırığını onunla münaqişədə olan Lənkəranski şəxsən veribmiş. Xatırladılır ki, Canpolad Şamiloğlunun qohumları və silahdaşları da öz araşdırmalarının gedişatında eyni nəticəyə gəlmiş və Lənkəranskidən qisas alacağını bildirərək barəsində ölüm hökmü vermişdilər. Canpoladın qohumları və həmkarları öz təhqiqatları nəticəsində elə həmin yekun qərara gəliblər və Caniyevə qan qisası elan edərək ölüm hökmü çıxarıblar. Lakin bu işin icrasında olanların arxasında iki nüfuzlu şəxs olmadan qeyri-mümkün idi. Həmin şəxslər Vaqif Süleymanov və Rəşad İsmayılovdur. Onların isə öz növbəsində kriminal dünyasında daha böyük dayaqları var. Qanuni oğru Nadir Səlifov. Onların hamısı Caniyevin ölümündə maraqlı idilər. Yalnız ona görə yox ki, Canpoladın qisasını alsınlar. İlk növbədə məsələ bir sıra bazarlara nəzarəti ələ keçirməkdən ibarət idi. Qeyd edək ki, 2016-cı il 18 avqust gecəsi Caniyev İstanbul mehmanxanalarının birinin restoranında öz briqadasının üzvləri ilə bir araya gəlmişdi. O restorandan çıxıb, oradan azca aralanandan sonra qatillər onun maşınını ateşə tutaraq deşik-deşik etmişdilər.